Azərbaycanlı müğənni Xasməmməd Hacıyev koronavirusdan dünyasını dəyişib. Bu barədə ifaçının ailəsindən bildirilib. 72 yaşlı xanəndə Yasamal qəbirsanlığında torpağa tapşırılıb. Qeyd edək ki, Xasməmməd Hacıyev 1949-cu ildə Beyləqan rayonunun Qaralılar kəndində anadan olub. O, Asəf Zeynallı adına Musiqi Kollecinin Muğam Fakültəsini bitirib. Onun sənət camiyəsində bir çox müğənnilərlə işbirliyi olub. YouTube'da Xasməmməd Hacıyevin Məhəbbət Kazımovla da duyetləri var.